Bugün Ağdamın işğaldan azad olunduğu gündür ve artık 20 noyabr təqvimdə qələbə günlərindən biri kimi qeyd olunur. 2020-ci ilin 10 noyabrında imzalanan müqaviləyə əsasən Ağdam şəhəri Azərbaycana təhvil verildi və artıq bir ildir ki Ağdam azaddır. Cənab Ali Başkomandan, Ağdam rayonu işğaldan azad olundu. Azərbaycan bayrağı Ağdam şəhərində dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Cənab Ali Başkomandan. Qarabağ Azərbaycandır. Birinci Qarabağ Savaşında Ağdam ən çox şəhid verən şəhərlərimizdən biriydi. İkinci Vətən Müharibəsində də burada əsasən artilleriya döyüşləri gedirdi və Ağdam istiqamətində şəhidlərimiz, qazilərimiz oldu. Və məlum olduğu kimi düşmən Ağdamı tərk etmək üçün 10 gün vaxt istəmişdi. Və bu 10 gün müddətində düşmən öz hiləgər planlarını da qurmaqdan yenə də çəkinmədi və Ağdam istiqamətinə girən bütün yollar minalandı və təəssüf ki, ordumuz Ağdama daxil olan zaman da və həmin o hiləgər pusqularda şəhidlər verdi, qazilərimiz oldu və bütün bu çətinliklərə baxmayaraq artıq Ağdam şəhəri işğaldan azad olunub və bugün burada bizim yanımızda Ağdamda gedən döyüşlərdə iştirak edən, burada xidmət aparan hərbi qulluqçularımız var. Burada məqsədimiz düşmənin qüvvələrini üzərimizə çəkərək ordumuzun digər istiqamətdə uğur əmələ keçirməsinə şərait yaratdıq. Bununla nəticəsi olaraq Ağdam şəhəri bir güllə atılmadan işğaldan azad oldu. 27-28 ildən sonra bir Ağdamlıya Ağdama ilk girmək necə bir xoş təsərrüat yaradırsa, necə bir qürur hissi yaradırsa, məndə də həmən qürur hissi yaratdı ki, yəni 44 gün müharibədə iştirak elədim bir Ağdamlı kimi, Ağdam torpaqlarında uğrunda döyüşdüm. Şükür Allah'a gəldik çıxdıq Ağdama. Yəni bu hissləri izah eləmək biraz çətindir. Yəni çox möhtəşəm bir hissdir ki, yəni öz torpağınız öz torpağınızda döyüşəsən və uzun illərdən sonra ilk dəfə ora ayaq basasan. Üzr, danışılan, deyilən, Ağdamdan heç bir şey görmədik. Meçidimizi o günə qoymuşdular, yəni darmadağın eləmişdilər, çəkib paylaşırdılar bu fəxr hissi kimi. Amma nəhayət gəldik, gördük, ayaq basdıq bu torpaqlara. Şükür, təbiət də sevindi elə bil ki bizim gəlişimizə. Yəni uzun illərdən sonra bu torpaqlara ayaq basmaq çox qürur verici bir hissdir. Müzəffər Azərbaycan ordusunun tərkibində ayaq basmaq tamam bir başqa qürur verici bir hissdir. Bəli, belə deyim ki, siz ümumiyyətlə Ağdamı görməmişsiniz və ancaq Ağdam sizin xatirələrinizdə, ailə üzvlərinizin, yaxınlarınızın fikirləri ilə, sözləri ilə belə bir təəssürat yaranmışdı. O ailə üzvlərinizdən indi gəlib Ağdamı görənlər var yoxsa? Xeyr, hələ ki bir dənə mənəm gəlib görmək qismət olan, amma mən də onları necə gördüyüm mənə danışmışsa, mən də həmənki qaydada gördüyümü onlara danışıram. Düzdür, təsirli bir hissdir. Gördüyükləri, məsələn, Mədəniyyət Evi, Çörək Müzeyi ki, tarixi abidələr kimi nə qədər adı sanı var, amma indi ondan deyəndə ki, o Çörək Müzeyinin sadəcə olaraq bir parçası qalıb, Mədəniyyət Evinin yalnız qabaq hissəsi qalıb, o təbii təsir edir. Asim, son bir şey də soruşum, neçə ildir hərbi xidmətdəsiz? Təzə başlamışam hərbi xidmətə, yəni bir il yarım olar, yəni müharibədən biraz öncə başlamışam hərbi xidmətə. Təxminən Tovuz hadisələri Tovuz hadisələrindən dərhal sonra. Bəli. Yəni yazıldım, könüllü yazıldım. Sonra seçildim, çağırdılar, getdik imtahanlardan, kurslardan keçdik. Gəldik. Gəldiyim də qısa müddət idi. Artıq başladı müharibə, vətən müharibəsi və onun iştirakçısı oldum. Əsgərimizin keşik çəkdiyi Ağdamda yenidən qurma işləri son sürətlə davam edir. Ən əsası isə hərbiçilərimizin şəraitinin yaxşılaşdırılmasına diqqət ayrılır. Bu səfərimiz çərçivəsində Ağdamda hərbiçilər üçün yaradılan modul tipli yerləşmə məntəqəsində də olduq. Burada əsgərimiz üçün lazım olan bütün şərait yaradılıb. Ağdam rayonunda xidmət edirəm. Mən fəxr edirəm ki, işğaldan azad olunmuş torpaqlarımızda qulluq edirəm. Neçə ayda burada xidmətdəsiniz və onu da öyrənək ki, hansı rayondan sözünüz? 5 aydır hərbi xidmətdəyim. Kürdəmir rayonundan. Buradan ailə üzvlərinə, dostlarına, tanışlarına yəqin ki bir salamın sözün varsa buyur. Mən buradan atama, anama, qardaşlarıma və dost tanışma çox-çox salamlar deyirəm.
sağ ol. Biz isə uğurlu xidmətlər arzu edirik. Qardaşınızı tanıyaq. Mən Əsgər Məmmədli. Cənab Ali Başkomandanın səyi nəticəsi ilə işğaldan azad olunmuş Ağdam torpağında xidmət edirəm. Burada dediniz 5 aydır xidmət edirsiniz. Hansı bölgədənsiniz özünüz? Özüm Şəkinin İbrahim kəndindən. Şəki rayonunun İbrahim kəndindən anadan olmuşum. Yəqin ki, buradan kəndinizə, ailənizə, dostlarınıza salamlarınız varsa, buyur qardaş. Mən buradan anama, atama, yaxın qohumlarıma və dostlarıma salam deyirəm. Sağ olun, biz də sizinlə fəxr edirik. Uğurlu xidmətlər sizə. Sağ olun. Təşəkkür edirik. Azad Ağdamda artıq Ağdamlar ucalır, şəhər dirçəlir. Bu il bərəkətli Ağdam torpağının məhsulunu biz dəririk. Yandırılan, məhv edilən yaşıllıqlar cana gəlir. Döyüş meydanına çevrilən sahələrdə otlar cücərir, təbiət canlanır. Bugün nə də şükür Ağdam, daha gözəl, daha da ağ günlərini görəcəyik. Bir daha ayrılmayacağımızın əminliyi ilə səninlə vidalaşırıq.